Milli Sinfoniyanın banilərindən biri, xalq artisti, şöhrət ordenli Cövdət Hacıyev 1917-ci il iyunun 18-i Şəkidə anadan olur. Ailəsi 1924-cü ildə Bakıya köçür. Valideynləri Cövdətin musiqiyə olan xüsusi marağını hiss etdikləri üçün onu musiqi məktəbinə yazdırırlar. Daha sonra isə o, Azərbaycan və Moskva konservatoriyalarında ali təhsil alır. Müharibə səbəbiylə yarımçıq qalan təhsilini 1945-ci ildən davam etdirir. Gənclik illərində Bülbülün rəhbərliyi ilə bölgələrdən xalq mahnılarını toplayan Elmi Tədqiqat Musiqi Kabinetində çalışması, ekspedisiyalar zamanı xalq musiqisi ilə yaxından tanış olması, bəstəkar kimi formalaşmasında müstəsna rol oynayır. Elə tələbəlik illərindən özünü ciddi bəstəkar kimi tanıdan Cövdət Hacıyev, ilk böyük əsəri olan bir hissəli simfoniyanı, iki simfonik poema və Azərbaycan suitasını bəstələyir. 1945-ci ildə Qara Qarayev ilə birlikdə bəstələdiyi Vətən operası Stalin mükafatına layiq görülür. 1947-ci ildən ömrünün sonuna qədər Azərbaycan Dövlət Konservatoriyasında müəllim kimi fəaliyyət göstərir. 1957-1969-cu illərdə isə bu təhsil ocağının rektoru olur. O, bir neçə nəsil Azərbaycan bəstəkarlarını yetişdirir. Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələri olan Akşin Əlizadə, Ramiz Mirişli, Nəriman Məmmədov kimi bəstəkarlar onun tələbələri olur. Cövdət Hacıyev yaradıcılığı boyu çoxsaylı oratoriya, ballada, sanata, poema, xor üçün əsərlər yazsa da, əsasən simfoniyalar müəllifi kimi tanınır. O, müəllifi olduğu 8 simfoniya ilə zəngin musiqi tariximizdə özünə məxsus yer tutur. Zirvələri adlı 6-cı və Şəhidlər adlı 7-ci simfoniyaları onun vətəndaşlıq mövqeyinin parlaq nümunələridir. Onu Zaman Seçib adlı sonuncu, 8-ci simfoniyası isə Heydər Əliyevə həsr olunub. Cövdət Hacıyev rəqqasə Əminə Dilbazi ilə ailə qurur. Əminə xanım evlilik tarixçəsini belə xatırlayır. Müharibə illəri idi. Qohumlarımın təkidi ilə Fikrət Əmirova ərə getməyə razılıq verdim. Cövdətə məktub yazdım ki, mən səni sevirəm, ancaq Fikrətlə evlənirəm. Cövdət Gəncə səfərindən qayıdan kimi məni vağzaldan birbaşa nikah kəstirməyə apardı. Evləndik. Nikah mərasimimizdə Səməd Vurğun və Mirvari Dilbazi iştirak etdi. Onların evliliyindən oğulları, bəstəkar və dirijor, əməkdar incəsənət xadimi İsmail Hacıyev və qızları, piyanoçu Pərvin Muradova Dilbazi dünyaya gəlir. Cövdət Hacıyev ömrünün son illərində səhhəti imkan vermədiyi üçün tədbirlərə getmir, ictimai yerlərdə görünmür, təkcə ailə üzvləri ilə ünsiyyət saxlayır. Böyük bəstəkar 2002-ci il yanvarın 18-i vəfat edir, Fəxri Xiyabanda torpağa tapşırılır.